Milli Azərbaycan Tarixi Muzeyinin Etnografiya Elmi Fond Şöbəsinin kiçik elmi işçisi Fatma Qaniyeva Yaponiyanın Tokyo şəhərində onlayn formatda keçirilmiş 2-ci Beynəlxalq Müasir Elmi Araşdırmalar Kongresində iştirak edib. Gənc Alim Kongresdə müasir cəmiyyətdə qonaqpərvərliyin inkişafında texnologiyanın yeri və rolu mövzusunda məruzə ilə çıxış edib, sualları cavablandırıb. İştirakçılara sertifikatlar təqdim edilib, Beynəlxalq Kongresin materiallarının tezliklə nəşri nəzərdə tutulur. Nərmin Abbaszadə, Fərid Həşimov, Elim TV.